Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov növbəti dəfə vətəndaşlarla bir araya gəlib. Heydər Əliyev park kompleksinin ərazisində açıq havada baş tutan görüşdə iştirak edənlər arasında şəhid ailələri və qazilər üstünlüyü təşkil edib. Müraciətlər işlə təminat, mənzil növbəsinə götürülmə, maddi yardımın göstərilməsi, subartezyan quyusunun bərpası, çox mənzilli yaşayış binalarının heyətlərinin abadlaşdırılması və digər məsələlərdən ibarət olub. Şəhər rəhbəri sakinləri narahat edən məsələlərin həlli istiqamətində müəyyən tapşırıqlar verib. Problemlərin bir çoxu yerindəcə həllini tapıb.